Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Aktyor Əlvan Fərmanoğlunun səhhətində ciddi problem yaranıb. Günün xəbərləri moderator Aza İstinadən xəbər verir ki, bu haqda aparıcı İlkin Həsəni məlumat yayıb. O bildirib ki, həkim səhlənkarlığı ucbatından aktyorun ayağı amputasiya edilib. Dəyərli aktyorumuz Əlvan Fərmanoğlunun son halı. Məlhəm əklinikasının bəzi həkim əllərinin səhlənkarlığına görə sağ ayağı amputasiya olunub. Bu kişini bu vəziyyətə salan hər kəs qanun qarşısında cavab verəcək, qeyd edək ki, Fərmanoğlu məşhur türk serialı Ə Möhtəşəm 100 ilə də epizodik bir rolda çıxış edib.